əbəlfəz bənzəri olan şəhid mübariz qardaş olmaqla bütün Azərbaycan şəhidlərinin ruhlarına salavat zikrəlin inşallah. Ağamız, seyyidimiz, mevlamız, sahibimiz bu məclislərin, əzam məclislərinin əsl sahibi Allahın yer üzərində sonuncu hüccəti İmam Zaman ağamızın salamətliyinə və tezliyinlə zuhur edib Cəddi Hüseynin intiqamını almağından ötürü salavat zikrəlin inşallah. Ağuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huve khayru nasirin ve mu'in. Thumma salatu ve selamu ala eşrefil enbiya'i vel mursalin habibi ilahil alemin. Seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Qasim Muhammed ibn Abdullah. Sallallahu aleyhi ve ala alihi tayyibin tahirin el-ma'sumin el-mazlumin ve la'natullah ala a'daihim a'da'illah ila yawmi liqa'illah. Assalamu aleyke ya Eba Abdillah ve ala al-arvahilleti hallet bifinaik. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين عاشورا günü Şəhidlər ağası Əbə Abdullah Hüseyn əleyhissalamın və onun vəfalı dostlarının şəhadət günüdür. Bugün Əhl-i Beyt aşiqləri üçün adətdir ki, İmam Hüseyn əleyhissalamın faciəli Kərbəlasını yad eləyərlər. Qəmgin olarlar. Kədərlənərlər, ağlayarlar. Amma müsibət danışmazdan əvvəl mən İmam Hüseyn əleyhissalamın Kərbəlada tarixi xütbəsinin bir hissəsini siz əzizlərimə çatdırmaq istəyirəm. Nə gözəl olar ki, Aşura günü İmam Hüseyn əleyhissalamın Aşura günündə Kərbəlada dediyi xütbəni eşidəsən. İmam Hüseyn əleyhissalam qoşunla üzbəyüz qalıb Allaha həmd və səna edəndən sonra bütün peyğəmbərlərə və mələklərə salavat və salam göndərəndən sonra buyurdu. Amma bəd, mən əvvəl tərcümə eləməyəcəm təbərrük üçün. Ürəklərimiz nurlansın, beynimiz nurlansın. Eşitməklə ruhumuz paşlansın, saflansın İmam Hüseyn əleyhissalamın bu kəlamların. Sonra tərcümə eləyəcəm inşallah. Amma bəd fənsubuni fənzuru mən ənə. Bir anlıq Kərbəla meydanın gəti yadıva, zihnüvə, xəyalıva düşün, təsəvvür elə ki, İmam Hüseyn əleyhissalam qoşunla üzbəyüz, Bu sözləri deyir. Fənsubuni fənzuru mən ənə thumma ircəu ilə ənfusikum və atibuha fənzuru həl yəhillu ləkum qatli və antihaku hürməti ələstu ibnu binti nəbiyyikum və ibni vəsiyyihi və ibni əmmih وأول المؤمنين بالله والمصدق لرسوله بما جاء به عند ربه أوليس حمزة سيد الشهداء عم أبي
أوليس جعفر الشهيد التيار ذو الجناحين عمه أولم يبلغكم قول مستفيض فيكم إن رسول الله صلى الله عليه وآله قال لي ولأخي هذان سيدا شباب أهل الجنة فإن صدقتموني بما أقول وهو الحق والله ما تعمدت كذبا مذ علمت أن الله يمقت عليه أهله ويضر به من اختلقه وإن كذبتموني فإن فيكم من إن سألتموه عن ذلك أخبركم سلوا جابر بن عبد الله الأنصاري أو أبا سعيد الخدري أو سهل بن سعد الساعدي أو زيد بن أرقم أو أنس بن مالك يخبروكم إنهم سمعوا هذه المقالة من رسول الله لي ولأخي أفما في هذا حاجز لكم عن سفك دمي؟ İmam Hüseyin aleyhisselam belə buyurdu. Buyurdu, baxın mənə, düşünün, görün mən kiməm, sonra özünüzə qayıdın və öz nəfsinizi danlayın. Düşünün, görün məni öldürmək sizə halaldırmı? Mənim hörmətimə, ehtiramıma toxunmaq sizə halaldırmı? Mən sizin peyğəmbərinizin qızının oğlu deyiləmmi? Mən peyğəmbərin əmisi oğlu Həzrəti Əlinin oğlu deyiləmmi? Birinci Allaha iman gətirən, peyğəmbər salavatullahı təsdiqləyən, iman gətirən Həzrəti Əlinin oğlu deyiləmmi? Seyyidü şühəda Həmzə mənim atamın əmisi deyilmi? Şəhid Cəfər-ü Təyyar mənim atamın, mənim əmim deyilmi? Peyğəmbər salavatullahın bu sözü sizə çatmayıbmı, yetişməyibmi? Peyğəmbər mənim və qardaşım barəsində buyurdu ki, bunlar cənnət cavanlarının ağasıdır. Əgər sözümü təsdiqləsiz və şahid olun ki, bu sözüm haqdır. And ola Allaha, o gün ki bildim Allah yalan danışana qəzzəb edir, yəni qəzəblənir. O gün ki bildim ki, yalan danışana yalanı ziyan gətirər, zərər gətirər. O gündən etibarən yalan danışmamışam. Amma əgər məni təksib edirsinizsə, hal-hazırda bəzi peyğəmbər səhabələri yaşayır. Soruşun onlardan, onlar bu sözü təsdiqləyərlər ki, Peyğəmbər salavatullah aleyh və aleyh, mən və qardaşım İmam Həsən barəsində buyurub, soruşun Cabir ibn Abdullah el-Ənsaridən, soruşun Əba Səid il-Xidridən, soruşun Səhl ibn Səəddən, soruşun Zeyd ibn Ərqəmdən və Ənəs ibn Malikdən, onlar təsdiqləyərlər bu sözü ki, Peyğəmbər, Mən və qardaşım İmam Həsən barəsində deyib ki, bu iki nəfər cənnət cavanlarının ağasıdır. Məgər məni qanımı tökməyə, sizə mani olmağa bu kifayət deyilmi? Bu kifayət deyil ki, mənim qanımı tökməyəsiz. Sonra İmam Hüseyn əleyhissalam buyurdu, فَاِنْ كُنْتُمْ ف۪ي شَكِّمْ مِنْ هَذَا الْقَوْلِ أَفَتَشُقُّونَ أَثَرًا مَا إِنِّ إِبْنِ بِنْتِ نَبِيِّكُمْ Yaxşı, bu sözdə şək eləyirsiniz, eləyirsiniz. Ki, Peyğəmbər buyurub ki, bu cənnət cavanlarının ağasıdır. Əgər bunda şək eləyirsiniz, eləyin. Amma bunda ki, şək eləyə bilmərsiniz ki, mən Peyğəmbərin qızının oğluyam. Fəvallah, ma beynəl məşriqi vəl məğrib, İbni binti nəbiyyin qeyri minkum vələ min qeyrikum. And ola Allaha, məşriqlə məğrib arasında, gündoğanla günbatanın arasında məndən başqa Peyğəmbərimizin qızının oğlu yoxdur. Ənə İbni binti nəbiyyikum xassətən, mən xüsusilə sizin Peyğəmbərinizin qızının oğluyam. Əxbiruni,
Atatlubunani bi katilim minkum kataltuhu av malun lekum istehlektuhu av bi kisasin min zeraha. Deyin görüm hansı işe göre beni öldürmek istiyorsunuz? Benim kanımı tökmek istiyorsunuz? Ben kimi öldürdüm ki onun kisasını alırsınız? Kimin malına xəyanət elədim ki cəza verirsiniz mənə? Və hansı qisas kimi yaraladım ki onun qisası məndən tələb eləyirsiniz? Təəssüflər olsun ki bu cür aydın sözlər, bu cür aydın sözlərin müqabilində Şimir durdu ayağa dedi ki O İmam Hüseyn əleyhissalam üçün buyurdu İnnehu ya'budullaha ala harfin. Bu söz Allah Kur'an'da deyir, o insanlar ki, zəlalətdədirlər, yolun azıblar, haq yoldan çıxıblar, onlara aiddir bu söz. Elə ki, Şümür bu sözü İmam Hüseynə dedi ki, İmam Hüseyn yolun azıb, Həbib ibn Məzahir dözə bilmədi. Yeridi qabağa. Dedi, and ola Allaha Şümür, sən özün 70 hərif uzaqlaşmışsan haqdan. Sən azmısan yolu ve, sən zəlalətdəsən və azğınlıqdasan. İmam Hüseyn əleyhissalam görəndə ki, bu cür aydın sözlərin heç biri fayda verməz, verməyəcək və Ömər ibn Səd birinci oxu götürüb İmam Hüseyn əleyhissalamın ordusuna tərəf atdı və dedi ki, şahid olun İbni Ziyadın yanında ki, birinci döyüşü mən başladım. Mükafat arzusundadır Ömər ibn Səd. Mükafat istəyir. Hüseyni öldürməklə mükafat istəyir. Peyğəmbər balalarının qanını tökməklə mükafat istəyir. Peyğəmbər ailəsini əsir eləməklə mükafat istəyir Ömər ibn Səd. Dedi, şahid olun İbn Ziyadın Yezdin yanında ki, birinci oxu mən atdım Hüseynin ordusuna. Növbə başladı o vəfalı dostlara, sədaqətli Hüseyn dostlarına. Elə arzuluyurdular bu günü. Bu gün gəlsin ki, canların zamana imamının qarşısında qurban versinlər, şəhid olsunlar. Hələ Aşura gecəsi, dünənki gecə, cavanlar namaz qılıb, tövbə edib, zikr eləyən halda Həbib ibn Məzahir, o axsaqqal vəfalı dost, o sədaqətli həmnişin, tarixdə var ki, gəlib bir-bir cavanlarla zarafat eləyir Aşura axşamı. Bəzi cavanlar deyirlər ki, Həbib, bu gecə zarafat yeri deyil. Həbib deyir, xeyr, elə bu gecədir zarafat yeri. Bu gecədən başqa şad və sevincli gecə harda olacaq, ola bilər ki, biz sabah zamanın sahibi, zamanın imamı, Peyğəmbər salavatullahın qəlbinin meyvəsi, Peyğəmbərin reyhanəsi, cənnət cavanlarının ağası, şəhidlərin ağası, azad və azad, azadların və azadlıq sevənlərin imamının qarşısında Allah yolunda sabah şəhid olacaq. Bundan sevincli gün, şad gün ola bilərmi? Bax, bu cür mərdlər və falılar yığışıb İmam Hüseyn əleyhissalamın başına. Onlardan biri və Həbib nə Abdullahdır. Mən onların barəsində bu gecələrdə danışmışam, amma Aşura günü ki, onlar şəhid olublar, ona görə bu günləri təşrarlayaq o müsibətləri. Və Həbib ibn Abdullahın anası da, Ummu Vəhəb də Kərbəla meydanındaydı. Bu həmən şəhiddir ki, başın kəsib anasının ayağı altına atanda, anası götürdü ki, oğlunun kəsilmiş başın, qanın sildi, tozun sildi, öpdü, amma saxlamadı özü ilə. Atdı Ömər ibn Səd'in qoşununa tərəf, dedi, biz Allah yolunda verdiyimizi geri almırıq. Bax, budur Kərbəla, budur Aşura. Əzizlərim, bu günləri bu soyuqlu havada cəm olmuşu İmam Hüseyn əleyhissalama, başda Həzrəti Rəsulullaha, Fatimə-i Zəhraya, Həzrəti Əmir-əl-Müminin Əli əleyhissalama, zamanımızın sahibi İmam Zaman ağaya başsağlıq verməyə, gərək bu məclisdən başsağlıqla bərabər əli dolu gedək. Əli dolu bilirsiniz nədir?
Bu məclisdən əli dolu getməyin bir qaydası var. İmam Hüseyndən dərs almaq. İmam Hüseyn əleyhissalamdan əməli dərs almaq. Əməli dərs almaq. Onunla yaşamaq, onu həyata keçirmək. Aşura günü illər boyu bizim yadımızda qalıb ki, soruşanda nədir Aşura günü? Demişik, baş yaran gün, zəncir vuran gün, sinə vuran gün. Yox, əzizlərim. Aşura günün bununla tanımayın. Aşura günü İmam Hüseyn əleyhissalamın qanı ilə dinin ucalan günüdür. Dinin bayrağının ucalan günüdür. Dinin ələminin ucalan günüdür. Budur Aşura günü. Aşura günü hərəsi bir ələm götürüb ələm bazarı açan gündür. Aşura günü daha bəsdir. Bunların dövrü qutardı artıq. Aşura günü dinin ucalan günüdür. La ilahe illallah Muhammedun Resulullah ve Aliyyun Veliyullahın ucalan günüdür Aşura günü. Ona görə bugündən etibarən hər kəs İmam Hüseyn əleyhissalamdan dərs alıbsa, əməlinlə, sözünlə, işinlə, ailədə olan tərbiyənlə, övlad tərbiyəsinlə, vətənə sədaqətinlə, dinə köməyinlə, əqidə və Qur'anı müdafiənlə, himayənlə din bayrağını ucaldı. Hansı yerdəsənsə, hansı zamandasansə, hansı məkandasansə, dinin bayrağını ucaltmağa çalışsın, dini himayə eləsin, o zaman sən Hüseyndən dərs almışsan. Əks halda əli boş getmişsən bu məclisdən, heç nə götürə bilməmişsən. Bax, Aşura günü bu gündür. Aşura günü həmən gündür ki, ana öz övladının kəsilmiş başın düşmənə tərəf atıb deyir ki, mən Allah verdiyi, Allah yolunda verdiyimi geri almıram. Biz Allah yolunda verdiyimizi geri almırıq. Bax, Aşura günü budur. Aşura günü budur. Və həb meydana gedir, anası deyir ki, oğlum dur, get meydana. Ana özü oğlun göndərir. Və həb gedir, şücaət göstərir. 25 yaşı var bu cavanın. 17 gündür evlənib. 17 gündür evlənib, 25 yaşı var bu cavanın. Və həb gedir meydana şücaət göstərir, qayıdır geri. Deyir, anacan məndən razı qaldın, əraziti ənni, ya ummah, anacan məndən razı qaldın. Anası deyir ki, xeyr, səndən razı qalmamışam, ta Hüseynin qabağında şəhid olana qədər. Şəhid olsan Hüseynə can versin, qanıvi Hüseynin qanına bula qarışdırsın, səndən razı qalacam. 17 günün gəlini deyir, getmə Vəhəb. Məni təş qoyma, Vəhəb. Anası deyir, get, get. Peyğəmbər balasın, Fatimə balasın, təş qoyma. Təş qoyma. İmam Vəhəb gedir, şəhid döyüşən məqamda bir də çevrildi, gördü ki, xanımı da gəlib. O 17 günün gəlini də gəlib, əlinə bir qılınc alıb, o da vuruşur. Vuruşa vuruşa deyir, Vəhəb dayanma. Dayanma, Hüseynə kömək ol. Vəhəb deyir ki, döndüm. Qılınc saxladım, ərəblərdə bir adət vardı, qılınc saxlasaydın saxlayardılar. Onlar da saxladılar. Ərəb öz adətinə əməl elədi. Bircə Əbəlfəzlə İmam Hüseynin şəhadətində əməl eləmədilər, inşallah onu deyəcəm. Vəhəb qılıncı saxladı, düşmən də saxladı. Döndü xanımına, dedi, ey mənim xanımım, sən 5 dəqiqə bundan əvvəl məni qoymurdun gələm. İndi sən özün də qılınc çalırsan. Sən özün də məni şövqləndirirsən, həvəsləndirirsən döyüşə. Səbəb nədir? Dedi ki, Vəhəb, sən gedəndən sonra Hüseyn bir söz dedi, ürəyimi yandırdı. Mən də qılınc götürdüm, gəldim. Nə dedi Hüseyn, Vəhəb deyir? Deyir, gördüm Hüseyn söykənib qılıncına, başını tutub aşağı. Deyir, həlmin nasirin yansuruna, həlmin zabin yazubbu ən hərəmi Rəsulillah. Aya, bir nəfər var ki, mənim imdadıma çatsın. Bir nəfər var ki, Peyğəmbər ailəsini qorusun. Bu sözlər yandırdı qəlbimi, Vəhəb. Bu Vəhəbin qissəsi. Amma gələk Əhl-i Beytin öz müsibətinə. Əhl-i Beytin öz müsibətinə gələk. Eyb yoxdur, qoy bundan qabaq Müslüm ibn Əvsəcəni də deyim sənə. Müslüm ibn Əvsəcə, elə ki, atdan yerə yıxılanda onun başı üstünə iki nəfər gəlib. Biri İmam Hüseyn əleyhissalam, biri Həbib ibn Məzahir.
Çünki Həbibin dostu idi, həm yaşıdı idi, eyni yaşıdı idilər Müslümlə. Gəldi, iki nəfər dayandılar Müslümin başı üstündə. Həbib dizlərin qoydu yerə. Dedi, qardaşım, dostum Müslüm. Bilirəm son nəfəsündür. Mən də ardınca gəlirəm. Amma mənə de görüm, ürəyində nə arzu varsa de həyata keçirdim. Son vəsiyyətimi elə mənə icra eləyim, qardaş, dost. Deyir Müslüm ibn-i Osəcə, gözlərin çevirdi İmam Hüseyin əleyhissalama tərəf. Dedi, əleykə bi hazəl qərib. Vəsiyyətim budur ki, bu qəribdən müqayət ol. Bu Fatimənin qəribindən müqayət ol. Budur vəsiyyəti. İmam Hüseyin bugün ağladı Müslümin başı üstə. Dedi, Allahın rəhməti olsun sənə Müslüm. Sən yaşayarkən də, həyatda ikən də bizi düşündün və dünyavı dəyişərkən, can verərkən, ölərkən də bizi düşünüb gedirsən. Amma Əhl-i Beytin müsibətində Həzrəti Əli Əkbər Bəni Haşimin içərisində birinci şəhid olandı. Bəni Haşim cavanlarının içərisində birinci şəhid olandı Əli Əkbər. Bu da özü gözəl bir dərsdir ki, İmam Hüseyn əleyhissalam ki, imamdır. Müslümanların rəhbəridir, əqidə uğrunda birinci öz övladın verir. Bəli, necə ki Peyğəmbər salavatullah mübahələ günü Həzrəti Əli əleyhissalamı, Fatimə-i Zəhranı, İmam Həsən, İmam Hüseyni aparmışdı və bundan göstərmişdi ki, mən haqqam, bu din haqqdır, əgər haqq olmasa insan öz əzizin qurban verməz. İnsan əgər öz əqidəsində, dinində, yolunda zərrə qədər şək və şübhə olarsa, o öz əzizin qurban verməz. Həmişə kasıb balalarını öldürər, fəqir fuqaranı öldürər, yetimləri öldürər, bəli. Amma İmam Hüseyn əleyhissalam birinci Əli Əkbəri göndərməklə göstərir ki, biz haqqıq və bunun üçün birinci mən öz övladımı verirəm. Əli Əkbər gəlir meydana, o da cəddi Əli kimi şücaət göstərir. Əmsi Əbəlfəz kimi şücaət göstərir. Amma o zaman ki, Həmid ibn-i Müslüm deyir ki, gördüm Mərrə ibn-i Mungiz qalıb yanımda. Gördü ki, Əli Əkbərin bu şücaətin qısqandı. Dedim, mən bu saat bunun atasını ağladacam. Hüseyni ağladacam. Həmid ibn-i Müslüm deyir ki, ona dedim ki, sən qarışma ginən. Çünki o qədər Əli Əkbəri mühasirəyə alıblar, o əskərlər kifayət eləyər. Dedi, yox. Atın sürdü Mərrə ibn-i Mungiz, arxadan nizəni sancdı Əli Əkbərə. Tarix yazır ki, Əli Əkbərin kürəyindən nizə girdi sinəsindən çıxdı. Yıxıldı atın boynun qucaqladı, at apardı həmələhu ilə əskəril əduv. Tarix deyir ki, at onu apardı düşmən qoşununa saldı və hər çatan Əli Əkbərə bir qılınc vurdu, hər kəs bir qılınc vurdu. Ona görə deyirlər ki, salam olsun sənə ki, səni doğradılar qətəukə biz suyufi irbən irba ziyarətnaməsində var Əli Əkbərin. Salam olsun o kəsə ki, onu qılıncla tikə-tikə doğradılar. Ona görə bütün şəhidləri İmam Hüseyn atırdı, çiyninə gətirirdi. Həzrəti Qasımın sinəsini dayadı, sinəsinə gətirdi xeymələrə. Amma Əli Əkbəri gətirə bilmədi o doğranmış bədəni. Bir tərəfin sağın götürdü, solu axdı, solun götürdü, sağı getdi. Ona görə çağırdı, ey bəni Haşim cavanları, bir əba gətirin ki, Əkbəri əbanın içərisində aparaq xeymələrə. Amma İmam Hüseyn əleyhissalamın, İmam Hüseyn əleyhissalamın və bütün imamlarımızın ağrılı yeri, dərdli yeri 6 aylıq körpənin müsibətidir. Əli Əskərin müsibətidir. Bir Əsəd qəbiləsindən bir İmam Sadiqin dostu vardı. Düzdür, ağanın dostu idi, amma hər dəfə deyir gələrdim ağanın yanına İmam Sadiqin. Məni görərdi, deyərdi ki, siz bəni Əsəd bizim qəlbimizi yandırmışsınız. Bilirsiniz belə niyə deyirdi? Çünki Hərmələ bəni Əsəd qəbiləsindən idi. Deyirdi, siz bəni Əsədin boynunda bizim haqqımız var. İmam Zeynalabdin ağa da minhal deyir Kufədən gəldim Mədiniyə. İmam Zeynalabdin ağa mənə dedi ki, minhal Kufədən gəlirsən dedim bəli.
Dedi, hərmələni gördüm. Dedim, bəli, gördüm ağa. Gəzir Kufənin küçələrində. Və sonra dedim, ağa, niyə bəs Şümri soruşmursan? Atan Hüseynin qatili odur. Niyə bəs Əbəlfəzin başın bədənindən ayranı soruşmursan, əmin Əbəlfəzin? Niyə qardaşın? Dedi, yox, hərmələ ki bizi o cür yandırıb. Hərmələ ki bizi o cür yandırıb. Hərmələ ki bizi... Hətta İmam Zaman ağa da yanır Əli Əsgər üçün, and ola Allaha. Hədislərdə var, tarixdə var ki, İmam Zaman ağa zuhur eləyib, Kufəni özünə paytaxt eləyəcək. Həmən gün, həmən gün, qüdrət taban gün gələcək Kərbəlaya. Hani Əli Əsgərin qəbri bilirsiniz? Xüsusi qəbri yoxdur. İmam Hüseyn Zeynəl Abdin ağaya vəsiyyət elədi ki, Əli Əsgərin mənim sinəm üstə qoyasa. Əli Əsgər İmam Hüseynin sinəsi üstədir. Sinəsi üstədir Əli Əsgər. İmam Zaman ağa gələcək, o qəbri qazacaq, 6 aylıq körpəni çıxardacaq. Və iki qolları arasına tutub, var qüvvəsi ilə çağıracaq və deyəcək, nalə çəkəcək. Ma zəmbu hazə tifil. Bu 6 aylıq körpənin nə günahı vardı ki, boynun kəstilər, üzdülər. Boynun kəstilər, üzdülər. Amma Əli Əsgər üçün hamıdan çox yanan, körpənin anası olar. Südəmər körpənin anası bilir. Südəmər körpə nədir? O bilir. O bilir. Allah Quranda deyir ki, qiyamət gününün dəhşətindən danışanda, deyir qiyamət günü elə dəhşətli olacaq ki, öz övladına süd verən ana öz körpəsini atıb qaçacaq. Təfsirçilər deyirlər ki, bilirsiniz niyə Allah bunu deyir, bunu misal çəkir? Deyə bilərdi də qardaş qardaşını atacaq. Deyə bilərdi ana övladını atacaq. Deyir övladına süd verən ana atacaq. Alimlər deyirlər, hətta psixoloqlar da bunu təsdiqləyir. Deyirlər çünki bu dünyada məhəbbətin ən uca zirvəsi ananın övladına olan məhəbbətidir. Amma ondan da uca məhəbbət ananın öz övladına süd verən anıdır. O ana bilir. Analar bilir, bacılar bilir, xanımlar bilir o nədir. Ata da körpəsini sevər, amma ana bilir. İndi Rubab baxır Əli Əsgərə ağlayır. 3 gündür uşaq susuzdur. Rubabın sinəsi quruyub susuzluqdan. Körpə dırnağın atır, Rubabın sinəsi qanıyır. Amma süd yoxdur. Bu rəsmidir müsəlmanda, qonşuda bir dənə uşaq dünyadan gedir. Həmsayələr yığışar, qoymazlar dədəsi balaca uşağın cənazəsini əl vura. Ay aşuraya gələnlər, nə edərlər? Əl üstündə apararlar qəbristana dəfn edərlər, bax bir Kərbəlaya. Zeynin 6 aylıq balası əlin üstə qaldı, yalan olmadı ya İmam Zaman. Ağanın əlacı qat oldu. Dedi Əbəlfəz, gəb alam yan qucağımdan ay qarda. Ucadı ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Abbas, Abbas, gəb alam yan qucağımdan ay qardaş, ay qardaş. Yeri var, Əbəlfəz belə dində aylıya. Hüseyin, sərvimin ki kolu yoxdir Hüseyin var. Üz vurma yolu yoxdir ay qardaş. Hüseyin, balımı mən alım, mənim gəlim yoxdir ay qardaş. Ucadı ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Hayda, hayda. Yeri var ha burada 3-4 kəlmə nohə deyək. O bala Zəliyyə çıxar. Ya İmam-ı Zaman. Danıldızım Əli Laylay. Danıldızım Əli Laylay. Dadım duzum Əli Laylay. Buna bax. Danıldızım Əli Laylay.
Dadım duzum Ali Layla, niye yumuldu dudağın? Bala, neler kızım Ali Layla, ey rubabın cani Layla, derdimin dermanı Layla. Ha, ve hatır Ali Asker, ya Allah. Ey rubabın cani Layla, derdimin. Ha, bir de Layla. Ey rubabın cani Layla, ani Layla, beni atıp hara gittin? Boğazda bir yara gittin bala. Neden yaralı şehidin? Selamdan sonra geldin. Ruhumun reyhanı Layla, derdimin dermanı Layla. Baham, ruhumun reyhanı Layla, arma hayda dayda dayda dayda. Oğul bu oh nece ohdi, elimde çaresi yokdi. Bileydi her meleği kaş bala, seşebe oh zene çokdi. Fatime mehmani lay lay, derdimin dermanı lay lay. Baham, Fatime mehmanı lay lay. Uza uza de bir de. Fatime mehmanı lay lay. Mani lay lay. Çemen solar kamayın, hazanda matem ayında, benim güzel gülüm Allah, solup Muharrem ayında. Üç gününe cani lay lay, derdimin dermanı lay lay. Baham, üç gününe cani lay lay, ne güzel. Bir de üç gününe cani lay lay, ani lay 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 balam lay lay balam lay lay. Aman de gitme bu haba, susap bu kalbi kebabı. Bala, aman de gitme bu haba, susap bu kalbi kebabı. Benim oha gülen oğlum. Bileysiz de Ali Asker'in boğazını oktayan da oha gülümsedi. Benim oha gülen oğlum, tebessüm eyle rubaba. Nene nezir okşaya balansın. Gözlerim kurbanı lay lay, derdimin dermanı lay lay. Bahar, gözlerim kurbanı lay lay. Gözlerim kurbanı lay lay. Ay bala, ay bala, ay bala, ay bala. Ya Allah.
İnşallah Hazreti Ebu'l-Fezi bugün yad eləməsi olmaz. Aşura günü. Hazreti Ebu'l-Fez bilirsiniz daha kısa danışıram. Farad'dan su doldurdu, su məşkin attı çiğnine. Döyüşmək niyyəti yoxdu Ebu'l-Fez'in. İstirdi suyu çatdıra balalara. Çünkü İmam Hüseyin aleyhisselam Hazreti Ebu'l-Fez'e izin verende demişdi ki, Ebu'l-Fez, imkan olsa balalara su getir. Balalara su getir. Ona göre Hazreti Ebu'l-Fez ki, məşki atıb çiğnine, var kuvvetiyle xeymelere tərəf gəlir. Qafilətən iki namərd xurma ağacının arxasından çıxıb elə bir cinayet elədi ki, Fatiməni yandırdı. Zeyd ibn-i Vərqa ilə Həkim ibn-i Tufeyl. Qafilətən ağanın sağ əlin kəstilər. Sonra bir neçə addımdan sonra sol əlin kəstilər. Sonra Həzrəti Ebu'l-Fəzi oxa tutdular. O oxların biri dəydi su məşkinə. Həzrəti Ebu'l-Fəzi dedi ki, vay xəcalətli oldu. Biri dəydi ağanın sağ gözünə. Amma ağa yenə də davam eləyir. Var qüvvəsi ilə yenə o namərdlərin biri ağanın başına elə əmud zərbəsini vurdu. Beyni kürəyinə töküldü ağanın. Daha burada tab eləyə bilmədi, atdan yerə düşdü. Amma düşəndə dedi, qardaş, sənə salam olsun. İmam Hüseyn soruşdu da Ebu'l-Fəzdən. Dedi, sən həmişə mənə ağa deyirdin, imamım deyirdin. Ancaq bu günləri mənə qardaş dedin. Səbəb nədir? Dedi, çünki atdan yerə düşəndə gördüm, anam Fatimə qollarını açıb. Anam Fatimə qollarını açıb. İmam Hüseyn əleyhissalam gəlir Ebu'l-Fəzə tərəf. Onun çağırışını eşidəndən sonra Həmid ibn-i Müslim deyir ki, gördüm İmam Hüseyn Fəratın kənarında yerdən bir şey götürdü, öpdü, qoydu gözü üstə. Biraz getdi, yenə bir şey götürdü, öpdü. Uzaqdan görə bilmirəm nədir. Güman elədim ki, bəlkə də bir Quran səhifələridir. Ağa götürür, öpür, qoyur gözü üstə. Yaxına gələndə gördük ki, Ebu'l-Fəzin kəsilmiş əlləridir. İndi mən bir dənə Ebu'l-Fəzin anasından sizə bir şey deyim ki, bunu heç işitməmisən. Elə ki, əsirlər qayıtdı Mədiniyə, Ümmülbənin xanıma dedilər ki, Hüseyn oğlunla birgə 4 oğlun şəhid olub. Ümmülbəninin 4 oğlu vardı. Böyü Ebu'l-Fəzdi 34 yaşında. Obrunun 25 yaşı vardı. Obrunun 23, obrunun 21. 34 yaşında, 25 yaşda, 23 yaşda, 21 yaşda 4 oğul qurban verir. Deyir, elə ki bu sözü eşitdi, hər gün gedirdi Bəqi qəbirsanlığına. Qulaq az. Ümmülbənin hər gün gedirdi Bəqi qəbirsanlığına. Torpaqdan 4 qəbir düzəldirdi yan yana, rəmzi qəbir. Kərbalada olmamışdı. 4 qəbir düzəldirdi, deyirdi, bunlar mənim balalarımın qəbri. Onların başında bir dənə də qəbir düzəldirdi, deyirdi, bu Hüseynin qəbri. Deyir, öz oğlanlarının qəbri üstə ağlayırdı Ümmülbənin bir-bir. Sonra onları dağıdırdı, deyirdi, 4 balam qurban olsun Hüseynə. Hüseyn üçün düzəltdiyi o rəmzi qəbri saxlayırdı, otururdu onun başı üstə ağlayırdı. Dedi, ey oğlumun ansu da ələmdar yoğul, güzəli Zeynəbimün qəm günü qəm xar yoğul. Bu köməksiz balamın yarım mədədkar oğul. Gəldim addan yığılıb quş kimi tırpınmı yazan, məni sündürmədin oğlum, səni də sünmü yazan. Ay bala, ya bəlvəl.
yüzün dolandırdı xeymelere. Dedi Hüseyin, gel başım parçalandı ay kardeş. Meşgiden sıcalandı ay kardeş. Yoldan görsün kesilmiş ellerimi. Atından enme aman ay kardeş. Niye? Düşmenim görmesin belin bükülüp. Çöl dolu el çalandı ay kardeş. Bir el belinde bir elde emane en diyere. Durdu kardeş başı yüzde hüsnü refdar ahdarıyor. Bilmirem ne gördü ya Zehra Hüseyin yumdu gözün. Mətləbi rövşən məgər bir pərdə qövdar axtarır. Səslədi qardaş göz aç bir çox yaman gün yadımızdan. Qardaşın yalı qız qalıb yar mədəcgar axtarır ay əbəlbə. Ya Hüseyin baş ne çetindi, min yerden o başa taş atanlar ne çetindi. Əbəlfəz ah kardeş qabağında elə kardeş ne çetindi. Bak bu başından axan qan da mənim qanımdı. Andola can ve kardeş bu can da benim canımdı. Yüzüme aşkı töken dideye gir yanımdı. Elin olsaydı iki kardeş virerdi ki el ele. Suyun olsaydı diyerdi Muhammed Pişmaz'a gel. Balalarım yolunu gözleyir. Allah rahmet eylesin Şeyh Hayrini. Maali Sibteyinde yazır ki, büyük alimlerden biri dedi, günlerin birinde yattım yuxuda gördüm ki 500 alimin karşısında söhbət eləyirəm. Amma elə bu dəmdə gördüm xanım Fatimə-i Zəhra ağlar gözü ilə əmr elədi ki, oğlum Hüseyn'dən danışanda onun vidasından danışın. Hüseyn'in vidasını çox yad eləyin. İmam Hüseyn əleyhissalamın elə ki bu günləri Aşura günü öz diliyle düşük beli sındı, kolunun taqəti getdi Hazreti Əbülfəzin ölümünə. Təş qaldı. Dedi, kim mənim atımı gətirər? Adət idi səfərə gedənə, döyüşə gedənə bir nəfər öz yaxınından gətirib atı verərdilər. Qeyrətli xanım Zeynəb durdu ayağa, əlinin o qeyrətli qızı. İmam Hüseynin atının cilovundan götürüb gəlir, amma gələ-gələ deyir. Deyir, hansı bacı öz qardaşını ölümə göndərər? Hansı bacı öz qardaşını ölümə göndərər? Kim öz qardaşının ölüm səfəri üçün ona at gətirər? Bu cür deyə-deyə gətirdi. İmam Hüseyin aleyhisselam dedi, ya Zeynep,
o anam toxuyan, Fatimə toxuyan köynəyi gətir. Xanım Zeynəb gətirdi köynəyi, İmam Hüseyn əleyhissalam geyindi əbasının altından, köynəyinin altından. Məqsədi də bu idi ki, o köhnə köynəydi. 50 ilin köynəyidir. Xanım Fatimə 50 ildir şəhid olmuşdu. Aşuradan 50 il qabaq. 50 ilin köynəyidir bu köynəy. Daha bunu qarət eləməzdər, bunu aparmazdır Aşura günü. Mən üryan qalmaram Kərbala çölündə. Ona görə onu altdan geydi, üstündən köynəyin geydi, əbasın saldı, qılıncın bağladı. Dedi, ya Zeynəb, ya Ummu Gülsüm, ya Səkinə, ya Rüqəyyə, bu axırıncı görüşümüzdür. Bunu deyəndə qızı Səkinə dedi ki, atacan, ölümə təslim olursa. İmam Hüseyn dedi ki, qızım, köməyi olmayan necə ölümə təslim olmaz? Yarı ənsarı qalmayan, muini qalmayan, nasiri qalmayan, necə ölümə təslim olmasın? Xanım Zeynəb salamun əleyha bəşdən ağlamaq istədi. Qeyrətli İmam Hüseyn, qeyrəti və qurban. Əlin qoydu Zeynəbin sinəsinə, dedi, la tuşmit biyəl əda. Düşmən qabağında məni şəmadət eləmə, bacı. İmam Hüseyn əleyhissalam hamı ilə vida elədi, amma Rüqəyyə ilə vidası başqa cür oldu. Balaca qəbrə və qurban Rüqəyyə. Rüqəyyə ilə vidası başqa cür oldu. Rüqəyyə bax bu günləri, Aşura günü, qız uşağı görmüşsünüz də. Elə ata görər ki, ata qollarını çırmaladı, dəstəmaz almaya qaçar, canamazın sərər, böhürün gətirər. İlahi Həzrəti Rüqəyyə xatir, Əli Əsgərə xatir. Övlad arzusunda olanlara ilahi övlad ver tezliklə. Qız uşağı olanlar bilir bunu. Qaçar canamaz gətirər, möhür gətirər. Rüqəyyə də belə eləyərdi atası ilə, 4 yaşı vardı. İndi bugün Aşura günü zöhr namazında da Hüseynin səccadəsini sərib, gözləyir atam gələcək xeymədə namaz qılacaq. Amma aman Allah nə gördü? Şümrün qılıncından qan axa-axa girdi xeymiyə. 4 yaşında qız uşağı ola. Şimir kimi bəd heybəti görə, əlində qılınc qan axır, təsəvvür elə, canlandır zehnində, xəyalında. Daha bu 4 yaşında bala heç söz tapa bilmədi, dedi, mən Hüseynin qızıyam. Şimir Rüqəyyənin bu sözünün cavabında deyir, var qüvvəsi ilə o 4 yaşlı balıya bir şillə vurdu. Rüqəyyə, vallahi daha tarix yazmayıb, amma mən elə biləm ki, orada Hüseyni çağırıb. İndi Həmid ibn-i Müslüm deyir, Aşura günü, bugün, bunlar bugünün söhbəti də gərək deyilə. Gördüm ki, xeymələr qarət olan vaxtı bir qız uşağı dayanıb heyrətdədir, baxır. Yandırırlar xeymələri, qarət eləyən kim, başları nizələrə vuran kim. Yaxınlaşdım bu balaca balıya. Dedim, qızım, məndən nə istəyirsən, istə sənə kömək eləyim. Mən bunlar kimi qəlbi qəsavətli döyürəm. Sənə kömək eləyərəm. Dedi, bibim Zeynəbdən işitmişəm ki, Nəcəf bura yaxındır. Məni apar babam Əlinin yanına. Babam Əliyə sözüm var, apar. Dedim, yox qızım, bunu eləyə bilmərəm. Amma sənə su verərəm. Gördüm də deyir, bu uşağın dodaqları yanır. Quruyub, susuzluqdan çartlayıb. Gətirdim deyir, suyu verdim, aldı Rüqəyyə suyu. Baxdı suya, içmədi. Dedim, qızım, bilirəm susuzsan, iç. Dedi, əmi, mənə de görüm. Səni an verirəm Allah, amma düzündür. Mənim atam meydana gedəndə susuz idi. Onun başını kəsməmişdən qabaq ona su verdilər, yoxsa yox. Dedim, qızım, vermədilər. Deyir, Rüqəyyə atdı suyu, dedi, içmərəm. İndi həmən Rüqəyyə, İmam Hüseyn bu Rüqəyyə ilə vida eləyir.
İmam Hüseyn minib atına gedir. Rüqayyə deyir dayan. Atacan dayan, dayandı Hüseyn. Dedi işidirəm kızım, de sözüvi. Dedi düş atdan deyim. İmam Hüseyn əleyhissalam düşdü atdan. Dedi Rüqayyə işidirəm səni. Dedi əyləş yerə deyim. Ya Hüseyn. Əyləşdi İmam Hüseyn yerə. Dedi kızım de. Dedi əyləşdir məni qucağında. İmam Hüseyn əyləşdirdi. Eşidirəm kızım. Dedi başıma bir sığal çək. Məni bir də nəvaziş elə. İmam Hüseyn deyir ki Rüqayyə niyə yandırırsan qəlbimi? Niyə yandırırsan qəlbimi? Mən həmişə sənə sığal çəkmişəm, nəvaziş eləmişəm. Deyir bilirəm sən həmişə nəvaziş çəkmişsən, nəvaziş eləmişsən. Sığal çəkmişsən başıma, bizə mehriban olmuşsan atacan. Amma bu dəfə istəyirəm ki başıma sığal çəkəndə yetimlərin başına sığal çəkən kimi çəkəsən. Səndən sonra saçımı kim oxşayar? Səndən sonra kim bizə nəvaziş eləyər? Cənat üstə bayım piyada mən nə qədər qaçım dayanım baba səni əmməmin canı bir dayan başıva gəlim dolanım baba atından əldirə dedi kızım səsləndi kızım dildə bu şey ver niyə gəldin oldun mən üçün dəstəm bedaman niyə gəldin Zəhraya bala məni qonağa sən niyə gəldin dedi baba mən məhəbbət əsiriyəm atasızlığa dözə bilmərəm məni sinində böyütmüsən ətəyində mən əl üzə bilmərəm soyunub şamın dağı alın mənə yağı alın gəzə bilmərəm ay baba baba Allah zilən qucaq əməni bir təzəlli ver Ey dayı mən bu bir kəsə nazır gədəm baba Bir quş var üstə baba təngə gəlmişəm Sili vurur mənim yüzümə hər gələn baba